Salam uşaqlar. Gəlin bugün birlikdə nə zaman sualına cavab verməyi öyrənək. Alışveriş səbətini nə zaman istifadə edirik? Markete gedərkən. Alışveriş səbətindən markete gedərkən istifadə edirik. Kaskanı nə zaman taxırıq? Motosiklet sürərkən. Kaskanı motosiklet sürərkən taxırıq. Çətiri nə zaman istifadə edirik? Yağış yağarkən. Çətiri yağış yağarkən istifadə edirik. Çiçəklər nə zaman açır? Yazda. Çiçəklər yazda açır. Ay nə zaman çıxır? Axşam olanda. Ay axşam çıxır. Qardan adamı nə zaman düzəldirik? Qar yağarkən. Qardan adamı qar yağarkən düzəldirik. Su yastığını nə zaman istifadə edirik? Dənizdə olarkən. Su yastığından dənizdə olarkən istifadə edirik. Dondurmanı nə zaman yeyirik? Yayda. Dondurmanı yayda yeyirik. Tortun üzərində nə zaman şam olur? Ad günü olarkən. Tortun üzərində şam ad günündə olur. Əllərimizi nə zaman yuyuruq? Əllərimiz kirlənəndə. Əllərimizi kirlənəndə yuyuruq. Yerləri nə zaman süpürürük? Yerlər kirlənəndə. Yerləri kirlənəndə süpürürük. Uşaqlar, gəlin öyrəndiklərimizi təkrar edək. Alışveriş səbətini nə zaman istifadə edirik? Markete gedərkən. Alışveriş səbətindən markete gedərkən istifadə edirik. Kaskanı nə zaman taxırıq? Motosiklet sürərkən. Kaskanı motosiklet sürərkən taxırıq. Çətiri nə zaman istifadə edirik? Yağış yağarkən. Çətiri yağış yağarkən istifadə edirik. Çiçəklər nə zaman açır? Yazda. Çiçəklər yazda açır. Ay nə zaman çıxır? Axşam olanda. Ay
axşam çıxır. Qardan adamı nə zaman düzəldirik? Qar yağarkən. Qardan adamı qar yağarkən düzəldirik. Su yastığını nə zaman istifadə edirik? Dənizdə olarkən. Su yastığından dənizdə olarkən istifadə edirik. Dondurmanı nə zaman yeyirik? Yayda. Dondurmanı yayda yeyirik. Tortun üzərində nə zaman şam olur? Ad günü olarkən. Tortun üzərində şam ad günündə olur. Əllərimizi nə zaman yuyuruq? Əllərimiz kirlənəndə. Əllərimizi kirlənəndə yuyuruq. Yerləri nə zaman süpürürük? Yerlər kirlənəndə. Yerləri kirlənəndə süpürürük. Əziz valideynlər, videolarımızın davamlı olması üçün kanala abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Hələlik!